Rusiya prezidenti Vladimir Putin'in qaz satışının rublə həyata keçirilməsi bəyanatına, bununla da dollardan imtina edilməsinə artıq rus qazının alıcısı olan ölkələrdən cavablar gəlməkdədir. Avropa İttifaqı Rusiya qazının pulunu rublən ödəməyəcək. Bu barədə Avropa Komissiyasının sədri Ursula von der Leyen bildirib. Onun sözlərinə görə bu variant qəbul edilməzdi. Bu, Avropa İttifaqının Rusiyaya qarşı tətbiq etdiyi sanksiyalardan yayınmaq deməkdir. Biz məhdudiyyətlərimizin aşılmasına imkan verməyəcəyik, deyə o bildirib. Avropada heç kim Rusiya qazı üçün rubllə ödəniş etməyəcək. Bu sözləri Sloveniyanın başnaziri Yanis Janša deyib. Almanya kansleri Olaf Scholz da oxşar bəyanatla çıxış edib. Onun sözlərinə görə Rusiya ilə qaz təchizatı müqavilələrində ödəniş dollar və ya avro ilə nəzərdə tutulub, rubllə deyil. Polşa parlamenti də analoji bəyanatla çıxış edərək bildirib ki, qazın pulunun rublə ödənilməsi istisna edilir. Qeyd edək ki, Rusiya prezidenti Vladimir Putin Amerika Birləşmiş Ştatları və Avropa İttifaqına malların tədarükü üçün artıq ödənişin dollar və ya avro ilə alınmasının mənası olduğunu bəyan edib. O, qeyri-dost ölkələrə təbii qaz satışı ödənişləri üçün Rusiya rublinə keçməyi planlaşdırdıqlarını, hökumət və Qazproma təbii qaz satışında ödənişlərin rublə çevrilməsi prosesinə başlamaq barədə göstəriş verdiyini vurğulayıb.